Xəbər verdiyimiz kimi, məşhur ekstrasens Nadim Əlixanov oktyabr ayında Rusiyanın Moskva şəhərində naməlum şəxslər tərəfindən güllələnmişdir. Uzun müddətdir heç bir yerdə görünməyən və suiqəstlə bağlı heç bir məlumat verməyən Nadim Əlixanov haqqında sosial şəbəkələrdə maraqlı görüntülər yayılıb. Belə ki, Əlixanov Böyük Vətən müharibəsi cəbhələrində göstərdiyi şəxsi igidlik və qoçallığa görə 3 qırmızı bayraq ordeni, 2-ci dərəcəli Surovor ordeni, Aleksandr Nevski ordeni, 1-ci dərəcəli Vətən müharibəsi ordeni, 2 dəfə Sovet İttifaqı qəhrəmanı ordeni almış Həzi Aslanovun məzarını ziyarət edərək, oradan çəkdiyi video materialda bu məzar haqqında və Həzi Aslanov haqqında arxada gördüyünüz pamyatnik Volqoqrad şəhərində dünyanın ən böyük pamyatı sayılan 41-45-ci illərin müharibə dövründən və o müharibə dövrünə həsr olunmuş qələbə ilə əlaqədar, onun münasibəti ilə əlaqədar yaradılmış Volqoqrad şəhərində olan pamyatıdır. Gəlmişəm Volqoqrad şəhərinə, bir xeyli vaxt idi sizlərdən uzaqdaydım. Efirlərdə və ya saytlarda, videolarda çıxmırdım. Və gözəl bir şəhərə gəlmişkən fikirləşdim ki, bizim burada, bu şəhərdə SSR vaxtında SSR-in, həm Azərbaycanın milli qəhrəmanı general-mayor rəhmətlik Həci Aslanov qəbri var burada. Dedim, bura gəlmişkən gedim bir orada baş çəkim və işitdiyimiz qədərlə rəhmətli Heydər Əliyev bunu bu qəbirdə buradan aparıb Bakıda bastırdı, onu deyirlər. İndi biraz da buranı biz təmizləyək, çünki bizim fəxrimiz, qəhrəmanımız, adımızı daşıyan bir adamın qəbirdi bizə təmizləməyimizə borcumuzdur. Əziz dostlarım, çox soyuqdur hava. Baxmayaraq soyuqdur. Biraz xəstələnmişəm də. Amma buranı belə təmizləyək. Aha. Bu qədər. Bu gördüyümüz qəbristan bizim, yenə də deyirəm, metrolardan birinin adını da daşıyır və həm də deyəsən Həci Aslanov, yəni rayon gedir də, metro əsas adı verir. Aha, general mayor Aslanov Azi Axmedoğlu.